yoluna. Bu görüntülər Füzuli rayonunun 2. Mahmudlu kəndində qeydə alınıb. Videonu telefonla çəkib qaynar xəttimizə göndərən isə kənd sakini Elmir Şirinovdu. Onun şikayəti kəndlərinə gedən yolun vəziyyətindəndir. Şikayetçi deyir ki, problem çekilmekte olan Zəfər yolunun inşası zamanı yaranıb. Belə ki, çekilen yol yatağının kende gedən yolla müqayisədə daha yüksekte olması bu narahatlığa səbəb olub. Turbanın aşağısı bu, bizim əvvəlki yol yatağımız idi. Hansı ki, asfalt bak, bu səviyyədə idi. İndi görün, nə qədər qaldırıblar və burada heç nə eləmirlər. Baxın, maşının altı dəyməkdən görsünüz, asfaltın qırağı necə olur. Məsələni Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin diqqətinə çatdırdıq. Qurumun mətbuat xidmətindən bildirdilər ki, müraciətimizdən sonra sözü gedən əraziyə baxış keçiriləcək və problemin qısa müddətdə həll olunması üçün addımlar atılacaq. Fikir verin. Burada iki adam maşında otursa, maşının altı dirənir, keçmək mümkün deyil.